Deyirsən, Aziyyə zəkkəti vermişdi, bura keçirdik aparanda, burayı nəm yığışdırdılar, yandırdılar. Bu qədəş, bu paltarları biz vermişik, bu sakin mən verir, paltarı, inşallah varır, hamısını sakin mən verir, ayakkabısını kimi sakin mən verir. Və yeməkləri özümüz alışırıq, heç nə yox, imkanımız da yox. Mən başqa yerdə özüm buzda. Bir dənə sənət yoxdur. Var idi, yoxa çıxıb. Evladım yoxdur. Mənim qəlikim var Moskvada. Anam buzdurdum. Ev satılıb. Mənim... Hə? Burada yaşamışam babuzonu, buzonda. Sonra satmışam evi. Qalan pullara şey dedim. Vizda daşdırmışam, gedmişam İspaniyaya. Alınmadı onu qaytardım. Mən 2 ay, 1 ay yaşamamışam. 4-2 il yaşamışam ki, gəlmişəm bura. Polis məni tuturdu, dedim, dokument. Dedi, yox, get. Dedi, get. O dokumenti də vermədilər, pasportu da vermədilər. Tutum, getdim, onu qaldım, sonra gördüm, yox. Qeydim də olar. Bizdə Allah kömək olsun, onu götürün, aparın. Amma kömək verir. Bax, biz kömək biz veririm, az eşkilərin, ondan sonra biz durmuşuz. Zamaq paltar verir, geyir. Bax, siz onu aparsınız Allah, yerləşdirin qocalar evinə yada da. Kimsəsizdir, Allaha da xoş gedir. Nə deyə, valla, bax, qalıb orada. Gecə də orada yatır. Bax, bu uşaqlar axşam çörək aldı, gətirdi, verdi, Allaha. Ölüb eləyə, kimsəsizdir. Bax, əyəqi bütün yaradı onu. Onu apar, söz Allaha da xoş edir. Yəni, hara deyirlər, xəbər eləyir, gəncə gəlib aparaq. Mən atının özünə mən şəxsən zəhv olmuşam, yaxın durma. Dedilər, elə insanlar çörərdə doğrudur. Yaxın duran olmaq. Bu, qadaş, bu bombuş deyil, ağlıca var. Araq zad da içib eləmir, yəni burada oturur, heç kimdən işi yoxdur, sakit, səssizdir. Kim nə verdi, yeyir, paltar verdilər, geyir, yəni heç kimdən işi yoxdur. Yazıqdır, bunu aparmaq lazımdır. Aynəsin qaynar xəttinə zəng elədik, nəsə gəldilər, apardılar, sonra bir də qaytardılar. Yazıqdır, heç kimi yoxdur. Və paltarı bana ilişir. Paltarı verilir, əynin, buna paltarını vermiş, əynin dəyişmişik. Kimi neyim ki, çay verir, çörəyin verir, kimi neyim ki, onu satır burada. Yəni, burada belə qalmanın 3 gün, 5 gün, buna bir şey olan deyil. Buna ən yaxşısı qoca evində, kimsə aparıb, qoca salmaq lazımdır, həm də savab olar. Qaqaş, o gündən sual verirəm ki, üşüyürsən, deyir, mən də insanım da, niyə üşümürəm ki, mən donuram. O günləri qar yağanla burada qalmışdı. Yazıqdır, valla yazıqdır. Polis, döndürdü, çoğu götürdü bura. Bir gün saxlayıb, bıraqım. Ən yaxşısı bunu aparıb qozal evinə, kimsəzdir evinə vermək lazım. Polislər sən hələ aparır? Mən abi 6-cı bölməyə. Adı İlhamdır, qaqaş. Adı İlhamdır, familiyası da Əlzadədir. Bəlkə qohumları Əlzadədir. Burada mümkündən yaşamam. Qohumları Əlzadədir, bəlkə baxar, görər də. Yazıqdır, heç olmasa qocalar evinə aparmada qohumlar gəlsin. Yazıqdır. Ya kimi səslər evinə, ya hansı bir dövlət qohumlar atmasın eləsin. Yazıqdır, qalıb küçələrdə. Heç kimi yoxdur. Heç kim astronoka girmiş buna görə. Gecələr evin astronoka gecələyir. Cəmal evində də onlar çöldə Allah bilən nə səkir. Kim? Heç kim yoxdur.